Ötən il pandemiya səbəbindən bütün dünya üçün ağır il oldu. Ən böyük zərbələrdən biri də turizm sektoruna dəydi. Vaksinasiyanın tətbiqi yay turizm sənayesini dirçəldə biləcəkmi? Yerli turizmi bərpa etməyin hansı yolları var? Yaxın oturun, sabaha saxlamadan pandemiyanın çöktürdüyü turizm sektorundan danışacaq. Axşamınız xeyir. Azərbaycanın zəngin təbiəti, rəngarəng iqlimi, tarixi mədəni irsi ölkədə turizmin imkanlarını xeyli artırır. Turizm sahəsi həm regionların, həm də ölkə iqtisadiyyatının inkişafı, eləcə də Azərbaycanın imici, dünyaya inteqrasiyası üçün mühüm vasitədir. Son illər ölkəyə gələn turistlərin sayında artan dinamika bütövlükdə turizm sektorunun inkişafına təkən olub. Belə ki, 2019-cu ilin yanvar-sentyabr aylarında Azərbaycana gələn xarici qonaqların sayı 2,4 milyon olub. Əcnəbi turistlər Azərbaycanda hər il təqribən 1,5-2 milyard dolar xərcləyirdilər ki, bu da ölkə iqtisadiyyatına böyük valyuta axını demək idi. 2020-ci ildə isə həm gələn turistlərin sayında, həm də gəlirlərdə 5 dəfədən artıq azalma müşahidə olunub. Bu il Azərbaycana gələn əcnəbilərin sayı cəmi 72 min nəfər olub. Bu səyahətlərin də əksəriyyəti turizm məqsədi daşımayıb. Pandemiya səbəbindən ölkələr arasında hava, quru və dəniz nəqliyyatı əlaqələrinin qapadılması, səfərlərə tətbiq edilən məhdudiyyətlər turizm sektoruna böyük zərbə vurub. Pandemiya dövründə daxili turizmə diqqət yetirilməsi bu sahədə yaranmış boşluğu qismən doldursa da, vəziyyət hələ ki ürəkaçan deyil. Karantin qaydalarında yumşalmalar, istirahat mövsümünün başlaması vəziyyəti stabilləşməyə doğru apara bilər. Mütəxəssislər bildirir ki, vəziyyətin daha da yaxşılaşması üçün xidmət səviyyəsinə nəzarət, qiymətlərin monitoringi, rəqabət və mühitin yaradılması vacibdir. Bəs pandemiyanın turizm sektoruna vurduğu zərərləri aradan qaldırmaq üçün hansı işlər görülür? Pandemiya ilə bağlı məhdudiyyətlərin götürülməsi və sərhədlərin açılması turizm sektorunda müsbət meylləri gücləndirəcəkmi? Azad olunmuş torpaqların turizm imkanlarından istifadə turizm sahəsini nə verə bilər? Bu və ya digər suallara sabaha saxlamadan cavab tapmağa çalışacağıq. Sabaha saxlamadan pandemiya dövrünün turizmindən danışacaq. Son iki yayı çıxmaq şərti ilə demək olar ki, alışmışdıq artıq bu fəsildə şəhərdə kifayət qədər turistlə rastlaşaq. Ancaq ötən il bunu yaşamadıq. Bu ildə hələ ki o qədər deyil, çünki bütün dünya pandemiya sınağına çəkildi. Ən ciddi ziyan görən sahələrdən biri isə turizm oldu. Görək ölkəmizdə vəziyyət necə olub, bu barədə danışacağıq. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Dövlət Turizm Agentliyinin Turizm Siyasəti və Strategiyası şöbəsinin müdiri Məhəmməd Muradovla başlayacağıq söhbətimizə. Məhəmməd müəllim, xoş gəlmisiniz. Biz istəyərdik ki, əvvəlcə statistika ilə tanış olaq ki, rəqəmlər nə deyir? Pandemiyaya görə Azərbaycanda turizmə dəyən zərər nə qədərdir? Əvvəla təşəkkür edirəm ki, belə bir mövzu açmışsınız və qeyd eləmək istəyirəm ki, turizm sektorundakı böhran qlobal xarakter daşıyır. Dünyada səfərlərin təxminən 70-80% təxirə düşüb və bu da ümumilikdə bütün dünyada turizm sektorundan gələn gəlirlərin, yəni dövlətlərdə gələn gəlirlərin təxminən 70-80% azalmasına səbəb olmuş və bu da özünü daha məşğulluqda, eyni zamanda digər məşğulluqda öz nəticələrini göstərmişdir və bir çox şirkətlər, belə deyək, çətin vəziyyətə düşmüşdür. Şirkətlərin bəziləri iflas olmuşdur. Yəni, bu problem qlobaldır, çünki dünyada turizm qlobal xarakter daşıyır. Yəni, bu sənaye bir ölkə daxilində baş vermir. Bütün bu dünyada bir çox ölkələr turizm sənayesinə dəyər zənciri ilə qoşulurlar, hər öz töhfəsini verir və burada bir çox aktorlar var. Səyahət agentlikləri, tur operatorlar, hansı ki turizm məhsullarını, turizm belə deyək, paketlərini hazırlayır, təqdim eləyir. Eyni zamanda burada hava yolu şirkətləri var, bu sənayədə otellər var. Eyni zamanda, yəni insanlar da bu turizm belə deyək, sənayesində üzvüdür. Turizm sənayesində ümumi zərər, ümumi belə qeyd eləsək, keçən il təxminən ölkəmizə 3,2 milyon gəlmə sayı var idisə, artıq biz bu il, yəni 2019-dan söhbət gedir, 3,2 milyon gəlmə sayı var idisə, 2020-ci ildə bu rəqəm əhəmiyyətli dərəcədə azalmışdır. Artıq 2021-də ilk 5 ayın görüntüləndə biz baxırıq ki,
keçən il 20-ci ilinə münasibətdə müəyyən qədər irəliləmə olsa da, amma bu ümumilikdə sektorun tam belə deyək bərpa olunmasına işarə deyil. Ümumilikdə zərəri... Biz əhəmiyyətli dərəcədə azalıb deyirik, amma bir rəqəm açıqlaya bilərik mi? Əlimizdə ötən illə bağlı hər hansı bir rəqəm var mı? Təxminən 70%-ə qədər rəqəmlər ölkədə, yəni gəlmə sayı azalıb və gələnlərin də əksəriyyəti ölkəyə sırf işgüzar, belə deyək, müəyyən bir qohumluq münasibətləri, müəyyən meyarlar var, o əsaslarda gəlirlər. Yəni, bir mənalı desək, ölkəyə belə deyək, rekreasiya, istirahat məqsədi ilə gələnlər gəlmirlər. Turist məqsədi ilə ölkəyə gəliş yoxdur. Və bu da əhəmiyyətli dərəcədə otellərdə, ümumiyyətlə, sənayenin birini durğunluğa gətirib çıxarmışdır. Amma qeyd edeyim ki, bu xaricdən baxırıq da məsələyə gəlmə turizm nöqteyi nəzərindən baxırıq, amma eyni zamanda ölkədə daxili turizmdə var və daxili turizmdə bir tələb var. İnsanların, belə deyək, 2019-cu ildə 4,10 belə deyək, 5 milyona yaxın şəxs səfər edib və bu tələb də var. Aydındır ki, məhdudiyyətlər bu insanların səfərlərini də məhdudlaşdırdı və artıq bu yaxınlardan etibarən, yəni pandemiya dövründə müəyyən bildiniz ki, səfərlər ümumiyyətlə qadağan olundu, daha sonra biraz yumşalma oldu. Yumşalma oldu ki, insanlar artıq şəxsi nəqliyyat vasitələrindən gedə bilərdi rayonlara. Artıq bu müəyyən qədər tələb yaratdı otellərdə xidmətlərə və müəyyən qədər zərəri bir növ minimum indirdi. Və artıq növbəti mərhələ gəlib. Növbəti mərhələ odur ki, artıq rayonlara ictimai nəqliyyat da bərpa olunub. Və eyni zamanda pandemiya dövründə mehmanxanaların pandemiya, yəni COVID-19 tələblərinə uyğun qurması ilə bağlı Azərbaycan Respublikası Nazirlər Kabinetinin 287 nömrəli qərarı var. Həmin qərarda biz çalışmışıq ki, otellərin fəaliyyətlərini COVID-19 tələblərinə uyğunlaşdıraq və insanlar orada özlərini təhlükəsiz hesab eləsinlər. Və bu da düşünürəm ki, bir növ daxili turizmə dəstəkdir ki, insanlar özlərini otellərdə daha təhlükəsiz hesab eləsinlər. Amma qeyd elədiyim kimi, artıq ictimai nəqliyyat da bərpa olunandan sonra artıq düşünürəm ki, daxili turizm üçün artıq bütün yəni maksimal dərəcədə şərtlər yəni təmin olunub, yəni pandemiya dönümündə və bu müəyyən qədər otellərin 2020-də itirdikləri gəlirlərinin kompensasiya üçün əlavə imkandır. Növbəti belə hədəf artıq beynəlxalq turizmin bərpa olunmasıdır. Bu istiqamətdə də yəni Dövlət Turizm Agentliyi aidiyyatı qurumlarla öz işini aparır ki, artıq yaxın dövrlərdə belə deyək, təhlükəsiz beynəlxalq turizm səfərləri də bərpa olunsun. Böyük səbirsizliklə həmin dövrü gözləyirik. Təşəkkür edirik, Məhəmməd bəy. Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının Ekspertlər Şurasının sədri Göydəniz Qəhrəmanov da studiyamızdadır. Xoş gəlmişsiniz, Göydəniz bəy. Göydəniz bəy, pandemiya Azərbaycana turist axınının gücləndiyi, əcnəbi turistlərin rekord sayda gəldiyi vaxtda bizi yaxaladı pandemiya. Təəssüflər olsun. Çünki həqiqətən Bakının küçələrində belə yerimək mümkün deyilirdi. Yəni, bunun əlbəttə ki, iqtisadi yaxşı tərəfləri var. Və sonra hər şey dayandı. Bərpa sahəsində, ümumiyyətlə, turizm agentliklərinin dirçəlməsi sahəsində hansı işlər görüldü və indi görülür və plan nədir? Səhər 2020-ci ilə hədəf 4 milyon turistdir. Amma təəssüf olsun ki... Gödəniz, mən çox üzr istəyirəm mikrofonun. Aha, davam edin. Düz buyurdu, subayaqlarım ki, son illər Azərbaycanda turizm həqiqətən də inkişaf edirdi çox sürətlə və 2020-ci ilin hədəfi, səhv eləmirəmsə, 4 milyon turist idi. Amma pandemiya öz işini gördü və hər yer bağlandı, bayaq Məhəmməd müəllim də qeyd elədi və ilk olaraq ən çox ziyan çəkən sahələrdən biri məhz turizm oldu. Sərhədlər bağlandı və turizm sahəsinin işi dayandı və düşünürəm ki, turizm sahəsi də ən axırıncılardan olacaq ki, tam olaraq işini bərpa edəcək. Bu mərhələli olacaq, gözləyirik. Bəli, turizm şirkətləri də çox böyük çətinliklərlə üzləşdilər və elə şirkətlər var ki, artıq ümumiyyətlə
fəaliyyətini dayandırıblar, elə o şirkətlərdə işləyənlər öz sahələrini ümumiyyətlə dəyişiblər. Elələr də var ki, şirkətlər varmı aralarında uzun illər uğurlu fəaliyyət göstərən şirkətlər hansı ki tab gətirə bilmədi bu pandemiyaya? Bilirsiniz, o böyük şirkətlərin hansısa bir zapaslar deyə bilərik. Olur, onlar illərlə ehtiyatları bəli. Onlar holding şəklində fəaliyyət göstərirlər, gördük. Amma onlar da yəni ki, bu pandemiya dövründə mən bilirəm ki, işlərini saxladılar, yəni ki, heç kimi işdən azad etmədilər və bir il müddətində məhz bu xərcləri qarşıladılar. Ümid edirik ki, yaxın bir zamanda artıq yumuşalma başlayacaq, sərhədlər açılacaq və şirkətlər öz fəaliyyətini davam edə biləcəklər. Bizimlə eyni qayıqda olan ölkələrdən bir təcrübə qazanırıq mı, alırıq mı? Misal üçün, bizdə də indi pandemiya karantin rejimi hal-hazırda mövcuddur ölkədə. İndi digər belə ölkələr var. Ümumiyyətlə, bir araşdırırıq mı? Yan ölkələr nə fikirləşir? Bəlkə bir kreativ bir çıxış yolu olar. Bəli, yəni ki, bu bir il ərzində biz daim olaraq öz həmkarlarımızla, xaricdə olan həmkarlarımızla daim ünsiyyətdə idik və eyni vəziyyət onlardadır. Yəni ki, tək bizdə deyil. Avropa ölkələrində və digər ölkələrdə eyni bir vəziyyətdir. Ümid daxili turizmədir, belə deyək. Bəli, yalnız daxili turizmdən danışırıq və bayaq Məhməd müəllim qeyd etdi ki, artıq yumuşalma var, rayonlar arası açıqdır və paytaxtda olan əsas kütlə turistlər, yerli turistlər artıq regionlar üz tuturlar və 6 bazar günləri, bəli, otellər doludur. Amma yenə də mən bilirəm ki, otellərin də öz çətinlikləri var. Çünki onlar da pandemiya dövründə tam olaraq işini dayandırmışdı. Keçən il yay ümumiyyətlə demək olar ki, onlar işləmədilər və eyni problemlər də onlardadır. Aydındır, artıq nisbətən yumuşalmalar var və insanlarımız bölgələrdə dincələ bilirlər. Məhz bununla bağlı biz sualımızı Azərbaycan Turizm Agentlikləri Assosiasiyasının üzvü Ayda xanım Əliyevaya ünvanlayacaq ki, yumuşalma, karantin şərtlərinin yumuşalması ilə bağlı, vaksinlərin tətbiqi ilə bağlı artıq təhlükə nisbətən azalıb deyə insanlar rahat bölgələrə ən azından səfər eləyə bilirlər. Daxili turizmdə siz vəziyyət necə qiymətləndirirsiniz? Əvvəlki rəqəmlərlə müqayisədə fərq görürükmü və üstünlüyü hansı bölgələrə verirlər? Belə deyərim ki, ümumiyyətlə, daxili turizmin inkişafı biraz paradoks şəklində. Yox, var, buyurun, davam edin. Biraz paradoks şəklində oldu. Yəni, əslində, xarici turistlərin Azərbaycana gəldiyi zaman, yəni, daxili turizm inkişaf elədi, amma yerli əhali arasında o qədər də inkişaf eləmirdi. Yəni, o qədər də popülar deyildi. Nəyə görə? Yəni, əksəriyyəti xarici getmək, yəni, il ərzində bir-iki dəfə əgər məzuniyyət götürürlərsə, yəni, həmin məzuniyyəti xarici istifadə edirdilər. İndi, yəni, seçim olmadığı üçün, əlbəttə ki, yəni, bizim ölkəni belə demək, ölkə daxili turları seçiminə gəldilər. Yumuşalma olandan sonra Məhməd bəy dediyi kimi, yəni ictimai nəqliyyatın çox böyük rolu var idi bunda. Yəni, inşallah, yəni gələcəkdə böyük bir inkişaf olacaq. Amma belə deyim sizə ki, yəni otellərdə istirahətdən başqa yerli əhali hiking, yəni bu yürüş turları, ekoturlara da yəni üstünlüyü verdilər. Yəni, belə deyək, şəhərdə bu yeni tikili evlərdən gedib, yəni təbiət qoynunda istirahəti üstün tuturlar hal-hazırda. Yəni bu kemping, bu çadır turları mı deyim, yürüş turları mı, əslində, belə deyək, gürur verici bir haldır ki, yerli əhali Azərbaycan gözəl gürşələrin yəni tanımağa başladı. Yəni, belə deyək də, ictimai nəqliyyat, ümumiyyətlə nəqliyyat getmədiyi yer, ya yollar o qədər də, belə deyək, əlverişli olmadı. Hə, əlverişli olmadığı üçün, yəni Ənbil gölüdür məsəl üçün, Qara Nohur gölüdür məsəl üçün, yüksəkliklərdir. Astarada Sım şəlaləsidir. Yəni, ora nəqliyyat getmir. Və yerli əhali başladı tanımağa bu yerləri. O çox gözəl bir haldır. İstiqamət olaraq, Quba-Qusar zonası, yəni yaxın olduğu üçün ora çox məşhurdur. Canıb bölgəsi hal-hazırda yollar çox gözəl olduğu üçün, yəni qısa bir vaxtda canıb bölgəsinə getməyə daha rahatdır. Qəbələ zonası hər zaman, yəni top 5-də olduğu üçün, yəni hər zaman yəni populyardır. Göygöl, Maralgöl, hə, müharibə zamanı biraz təhlükəliydi, həm də ki, turlar da, belə deyək də, ümumiyyətlə, qadağalar da var idi, amma oran gözəlliklərində seçənlər çoxdur.
Bəs biz müqayisə aparanda necə ki biraz öncə müqayisə apardıq ki ölkəyə gələn turist sayında nə qədər ciddi 70%-ə qədər enmə nəzərə alınıbdır. Bəs biz daxili turlarda həmin müqayisəni aparanda rəqəmlər artmış görünür deyirsiniz, hə? Əslində, hə. Yəni amma o müqayisəni apara bilərikmi rəqəmlərlə? Rəqəmlərlə, valla, məncə Göydəniz müəllim bu rəqəmlərlə bizə kömək edə bilər. Yəni, sırf faiz məsələsində, ya Məhəmməd müəllim, ya Göydəniz müəllim bu statistik rəqəmləri bəlkə... Var mı rəqəmlər? Düzü bu dəqiqə rəqəmləri dəqiq deyə bilməyəcəm, amma bəli, daxili turizmdə həqiqətən də son bir neçə ayda ki, görünür ki, yerli turistlərimiz regionlara üst tuturlar. Deməli, pandemiyadan zərər çəkən turizm daxili turizmə söykənərək ayağa qalxacaq. Ancaq, yəni ki, mənim fikrimcə vətəndaşlarımız yerli turizmə, daxili turizmə dəstək verməlidirlər və həm turizm şirkətlərinə, həm otellərə və regionlarda istirahat edərək daxili turizmə dəstək ola bilərlər. Və verirlər də, əslində Ayda xanım düz dedi ki, bu dövrdə Azərbaycan daha populyar oldu və yerli əhalimiz öz ölkəsini daha yaxından tanıdı və turizm marşrutları ilə bağlı söylədiniz ki, Quba, Qusar, Qəbələ, İsmayıllı populyardır. Sizə elə gəlmir ki, sadəcə onlar populyardır və salam. Düzdür, həmin o şəhərlərin iqtisadi cəhətdən onlara zərər gətirmək istəməzdi. Əlbəttə ki, onlar da istəyərlər turist axın olsun, amma necə etmək olar ki, bir travel şirkətinin nümayəndəsi kimi həm də ki, cənub zonamızı elə Sım şəlaləsi dediniz, Astara şəlaləsi. Yəni, ora o qədər nadir hallarda insan ayağı dəyir ki, yəni demək olar ki, yəni yolları da belə deyək ki, kol-köz basıb. Oranı necə çatdıraq axı biz öz insanımıza o gözəllikləri? Mən belə deyərdim də, ümumiyyətlə, tam inkişaf nə zaman olur? Yəni, insan sıxıldığı halda, yəni bu beyin alternativ yolları başlayır axtarmağa. Əslində, yəni bu pandemiya dövrü bizə nəyə göstərdi? Bundan öncə, yəni həmkararım yəni, sözümü təsdiqləyər ki, yəni xaricə gedərkən, Azərbaycan deyərkən hamısı deyir ki, hə, Quba qabalı, Quba qabalı, yəni o anda bitirdi. Nəyə görə? Yəni tam rahat yollar idi və üzr istəyirəm, belə deyək də, qazanmağın ən asan yolu idi. Amma hal-hazırda, yəni insanlar yaşamaq istəyir, qazanmaq istəyir. Əlbəttə ki, onun üçün yəni, beyin başladı daha da çox inkişaf etmək və alternativ turları yığmaq. Məsəl üçün, bundan öncə biz bu ekoturlardı, çay fabrikinamı, çay plantasiyalarımı turlardı, sonra bizdə canıb zonasında düyü əkinçiliyimi, ora turlar yox idi. İndi başladılar onu inkişaf etməyə. Gədəbəydə çox gözəl bir tarixi abidələrimiz var. Ora o qədər də getmirdi. Hə, 2000, səhv etmirəmsə, ya 19, ya 18-ci il idi. Getmirdilər, yoxsa təqdimatını o qədər təmtəraqlı eləmirdi. Yəni, satış o qədər deyildi. Həm investorlar otel tikmirdilər orada, onun da səbəbləri bir başqadır, əlbəttə ki, bilmirəm. Otellər, hə, təəssüf ki, yəni otellərin tikilməsi indi-indi başlayıb, yəni başqa bir zonalara keçir, başqa bir regionlara keçir. Yəni də iri bir, böyük bir otellər də canıb zonasında tikilib, Tovuz bölgəsində də var, Şəmkirdə də var, amma məsəl üçün Gədəbəyi nəzərdə tutaraq, yəni istirahət mərkəzlərində, böyük bir otellər yoxdur oralarda. Ona görə alternativ başqa bir şəhərləri nəzər. Həm də ki, yəni qiymət baxımından da belə bir məsələ var ki, insanlar büdcəni hesablayarkən fikirləşirlər ki, daha münasib olanları getməyi, daha belə deyək ki, yol xərclərini nəzərdə tuturam ki, hə, daha rahatdır. Yol xərcləri daha münasib gəlir, çıxır. Orası da var. Həm də ki, belə deyək də, turizm işçiləri hal-hazırda ölkənin təbliğinə aktiv başlayıblar, yəni daxili tur olaraq ki, yəni çox maraqlı bir marşrutlar. Gündən günə baxırsınız ki, yəni həqiqətən çox qürur verici bir haldır ki, yeni bir istiqamətlər açılır bizə. Və həm də ki, bir tendensiyaya fikir verdisə, 44 günlük vətən müharibəsi zamanı hər dəfə kəndlərimiz işğaldan azad edilərkən, insanımızda sanki kənd anlayışına bir maraq doğdu həqiqətən. Bizim standart yollarımız var idi. Misal üçün, buradan Qəbələyə gedəndə heç yerə dönməzdi sağa-sola. Amma indi Azərbaycan insanında sanki hər bir regionun kəndlərini də görmək eşqi də oyanıb və bunun üzərində də bir iş
etmək olar mı? Bunu genişləndirmək olar mı? Sırf kənd turları təşkil etmək olar mı? Əlbəttə ki, olar. Yəni 2018-19-cu illərdə Kənd Təsərrüfatı Naziri nəzdində şəhərdən kəndə belə bir proyekt qurulmuşdur. Bəli. Və onlar bizim fermerləri dəstəkləmək üçün turlar təşkil edirdilər. Yəni turizm şirkətlərinin əməkdaşlığına əlbəttə ki. Yəni, fermirlərin, məsəl üçün, evində kənd sayağı yeməyi, məsəl üçün, səhər yeməyi miydi və ya alma bağları idi, ya da ki, payız aylarında sitrus bağlarına... Çox maraqlıdır, biz davam edəcəyik, ancaq qısa bir fasiləmiz var. Fasiləmiz var, mən. Turizmə necə dəstək olaq? Sabaha saxlamadan bu sualın cavabını axtarırıq. Amma gərək daxili turizmdə insanımıza dəstək olsun. Qiymətlər od tutub yanmasın. Bütün bu məqamlara toxunacaq hörmətli izləyicilər. Ekranda gördüyünüz nömrələrə öz suallarınızı yazıb göndərə bilərsiniz. Vaxt olduqca çalışacaq, cavablandıraq. Biz davam edirik Azərbaycan Otel Asosiasiyası. Otel Asosiasiyasının biznesinin inkişafı üzrə menedjeri Nərmin Aktaş studiyamızdadır. Nərmin xanım, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Nərmin xanım, turizmin ayrılmaz hissəsi də otellər əlbəttə ki və indi otellər karantin şərtlərinə uyğun artıq çalışırlar. Bütün otellər deyəsən fəaliyyətin bərpa edib ölkə üzrə olaraq. Necədir onların vəziyyəti? Yəni, əməkdaşlarımızın da qeyd etdiyi kimi şəhər otelləri pandemiya dövründə daha çox zərər gördülər. Region otelləri daha çox, belə deyək də, faydalandılar bu pandemiya dövründən. Çünki daxili turizm artdı və s. Lakin qeyd etmək istəyirəm ki, iyun ayı şəhər otelləri üçün də hərəkətlidir. Çünki bildiyiniz kimi Formula 1 və Avropa oyunları baş tutacaq iyun ayında. Yəni, əslində biz assosiasiya olaraq çox fəal, aktiv fəaliyyət göstərdik pandemiya dövründə. Çünki biz turizm bürosunun və Dövlət Turizm Agentliyinin yaratdığı səhman sertifikatı ilə bağlı monitorinqlərdə öz tövsiyələrimizi verdik. Bildiyiniz kimi, bütün otel, yəni çox otelə bu səhman sertifikatı verilib. Səhman sertifikatı gigiyena və sanitar normaları, COVID-19-a qarşı sanitar normaların kontrol sistemidir də, belə deyək. Və bütün dünyada bu tərz sertifikatlar var. Çünki artıq turistlər ölkəyə səfər edəndə bu sertifikatın olub-olmadığını otellərdə yoxluyur. Yəni, biz ola bilər böyük bir pauza olub otellər üçün, amma biz çox fəal, aktiv fəaliyyət göstərmişik. Bu artıq səhman verildikdən sonra otellər %100 post-pandemiya dövrünə hazırdılar. Yəni, COVID-19-a qarşı necə deyim, bütün gigiyena normalarını tədbirlidirlər. Eyni zamanda biz assosiasiya olaraq otellərdə keyfiyyətin artırılmasıdır bizim əsas məqsədimiz. Çünki post-pandemiya dövründə biz çox ümid edirik ki, böyük bir axın olacaq ölkəyə və bu axına hazır olmaq üçün biz otellərdə keyfiyyətin artırılması ilə bağlı bəzi tədbirlər görürük. Turizm bürosu ilə birgə Milli Ulduz Təsnifat Sistemi qurmuşuq biz. Bu Milli Ulduz Təsnifat Sistemi Avropada da tətbiq olunan, bizim də üzvümüz olduğumuz Hotel Stars Union birliyinin yaratdığı məyarlar əsasında tətbiq olunur. Təbii ki, biz ölkəmizin standartlarına və tələblərinə əsasən bu standartları biraz daha ölkəmizə uyğun olaraq təkmilləşdirdik. Və artıq biz 40-a yaxın oteli ulduz təsnifatından keçirtmişik. Sadəcə olaraq komissiyamız iyun ayının ortalarında baş verəcək və ondan sonra biz artıq ulduz təsnifatı sertifikatını həmən otellərə təqdim edəcəyik. Bu da öz növbəsində rəqabətin artırılmasına töhfə verəcək, otellərin özlərini
bazarda düzgün təqdim etməsinə köməklik göstərəcək. Yəni 4 ulduz servisi verən otel özünə 5 ulduz verdikdə müştəri məmnuniyyəti təbii ki düşür. Nərimin xan, bu pandemiyadan sağ çıxmış, xüsusən də şəhər otellərinə aiddir. Onların hamısına uğurlar. Karantin dönəmində xüsusən Avropa oyunları və s. onlar hazırdılar. Bəli, bəli. Bəs sağ çıxmayan otellər, şəbəkələr, ciddi ziyan görən belə bir qurumlar varmı? Təbii ki, var. Bağlanan otellərimiz çoxdur. Kiçik otellər, çox bağlı otellər var. Kiçik otellər daha çox bağlı. Təbii ki, daha çox böyük otellər necəsə də olsa özlərini keçmiş illərdən Dəniz bəyin də dediyi kimi özlərini maliyyələşdirir. Amma biz çox inanırıq və bütün otellər səbirsizliklə gözləyir ki, sərhədlər açılsın. Biz də öz növbəmizdə assosiasiyamız olaraq aidiyyəti dövlət qurumlarına və ümumiyyətlə hər bu aidiyyəti qurumlara məktublarımızı yönləndiririk və bu sahədə işlər görürük. Nərmin xanım, daha bir sualım var. Daşınmaz əmlak bazarında otel binalarının yerləri, kirayədarlar, ümumiyyətlə öz qiymət siyasətində bir dəyişiklik elədi mi bu iki ildə? Misal üçün, binanı kirayə verən bir otel üçün kirayə verən bir bir neçə mənzilli kiçik otellər. Ümumiyyətlə, onlar qiymətlərini saldılar mı bu dövrdə? Təbii ki, qiymət ümumiyyətlə hər saat. Və yaxud müvəqqəti dayandırdılar mı, almadılar mı, misal üçün, otel işlədənlərdən? Yəni, bu çox individual yanaşmadır. Hər bir sahibkar özü buna qərar verir. Amma bizim bildiyimiz qədəriylə bunu edən sahibkarlar oldu, köməkli göstərən. Eyni zamanda tələbə əsasən onsuz da qiymət verilir və çox sahibkar başa düşdü otellərin vəziyyətini və turizmin dayandığını. Buna rəğmən, iflasın bir addımlığında dayanan otellər də oldu, xüsusilə kiçik otellər. Bütün dünyada olduğu kimi, yəni təkcə Azərbaycanda deyil, biz Avropa Birliyinin assosiasiyası olan HOTREK-a üzvük və biz hər həftə onlarla toplantı keçirdirik və onlardan aldığımız məlumatlara görə yaxın ölkələrdə, əsasən Ukraynada, Gürcüstanda, Türkiyədə hamısında bu problemlər var. Yəni, pandemiyadan qaçmaq təəssüf ki, mümkün olmadı. Ümid edirik ki, bu yaydan etibarən mövsüm artıq başlayır və necəsə dirçəlmək mümkün olacaqdır. Tək Azərbaycanda deyil, eləcə də bütün dünyada digər bir qonağımız var. Azərbaycan Turizm Bürosunun Sənayi Assosiasiyaları üzrə menedjeri Səkinə xanım Əskərova. Səkinə xanım biraz öncə mənə dedi ki, mənim bütün fikirlərə əlavələrim var. Ona görə öncə biz başlayaq, biz kəndə səfərdən başlamışdıq danışanda, siz əlavə eləmək istəyirdiniz, biz dərhal fasiliyə ayrıldıq. Bəli, bəli, Ayda xanımın danışdığı kimi çox sağ olun söz verdiyiniz üçün. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, dünyada Ümumdünya Turizm Təşkilatı hər il bir mövzu üzrə turizm ilə elan edir və onlardan ən sonuncusu, yəni bu ildə təkrarlanır, kənd turizmidir. Çünki kənd turizminin tək turistik yox, həm sosioloji, həm də iqtisadi tərəfləri var. Çünki kənd turizmi demək, bir kəndinin cibinə daxil olan bazar gəlinin artırılması deməkdir və sizin çox gözəl sualınız oldu ki, bəli, bu pandemiyada meta turizm dayanıqlılığın xidmət edən iqtisadiyyatın sahələrindən biridir ki, turizm elə şəkildə qurulmalıdır ki, Azərbaycanda bu siyasət çox aktiv şəkildə gedirdi ki, bu dayanıqlığa xidmət eləsin. Yəni, bizim irsimiz, mədəniyyətimiz, təbiətimiz turizmə rəğmən heç bir zərər görməsin və əgər koronadırsa, pandemiyadırsa, bu o demək deyil ki, o dayanıqlıq prinsipi dayanmalıdır və onlardan birinci şərt də yerli turizmin inkişafıdır. Yerli turizmin inkişafında da çox gözəl qeyd elədiniz ki, Ayda xanım da qeyd elədi. Bəli, bu tək bizi yox, bütün dünya ölkələrini, yəni özünü turizm destinasiyası hesab edən dünya ölkələrini vadar elədi ki, zərurətdən faktlar doğdu. Yəni, o zərurət pandemiya zərurəti idi. Fakt o idi ki, unikal yanaşmalar. Ümumiyyətlə, 21-ci əsrdə ona qədər əgər bir top vizual prioritet deyirdiksə, 20-ci əsrdə başladıq deyək, top hisslərin prioriteti. Yəni, artıq eşidib bilmək yox, toxunub, özün özlərində edərək bilmək, yəni təcrübə turizmi aktivləşməyə başladı və bu təcrübə turizmində daxilində Ayda xanımın dediyi aqroturizm
yəni müxtəlif istehsalat sahələrinə ziyarət, sənin özünün qidalanacağın yeməyi özünün istehsal eləmən və həmin istehsal prosesində də kəndliyə icma üzvünə qoşularaq həmin anı yaşamaq belə deyək, o atmosferi yaratmaq prinsipindən söhbət gedir. Və Azərbaycan Turizm Bürosu da pandemiya artıq biz belə deyək də ərəfəsində idik. Belə bir Avropa Birliyi ilə və dünyada çox məşhur olan slow food, yəni slow food nə deməkdir? Hərfi tərcümə yavaş qida kimi tərcümə olunur, amma onun açıqlaması dünyada təmiz, ədalətli və dadlı qidanı tərənnüm eləyən bir fəlsəfədir. Yəni bizim turizm brendi bir daha baxı təklif eləyir turistlərə, elə yerli turistlərə. Biz həmişə öyrəşdiyimiz regionlara bir daha baxırıq bu fəlsəfə vasitəsilə. Hansılardır bu regionlar? Deyəcəm, təkrar olacaq. Şamaxı, yəni şimal-qərb istiqaməti, Şamaxı, İsmayılı, Qəbələ, Şəki, Qax. Deyə bilərsiniz ki, bunlar öyrəşdiyimiz bir marşrutdur. Yəni, nə ilə bir daha baxmağı siz planlaşdırırsınız? Bu, Azərbaycanın biomüxtəliflik nümunələridir. Siz dediniz təcrübə. Bu, götürülüb İtaliyanın təcrübəsindən. Dünyada 1986-cı ildə Carlo Petrini tərəfindən Lombardiya ərazisində belə bir fəlsəfə irəli sürülür ki, biom, məsəl üçün, əzi bir perpetuum otu bitir, yəni o bizim üçün adi bir otdur, kimsə bilir onu, gedir, tapır, bişirir, qidalanır, kimsə bilmir, orada ot kimi də elə qalır. Həmin o perpetuum otunun potensialını, turizm potensialına çevirmək üçün slow food cəryanı bir struktur, bir sistem verir. Və biz Avropa Birliyinin, Azərbaycandakı nümayəndəliyinin maliyyə dəstəyi ilə və slow food İtaliyanın əməkdaşlığı vasitəsilə slow food Azərbaycan fəlsəfəsinin əsasını qoymağa başladı. Hansı ki, 2022-ci ildə artıq bu marşrut bitəcək. Mən 3 dənə qısa addımla deyim, çox terminlərlə danışmayaq. Birinci addım odur ki, biz 5 region üzrə ekspertlərlə birlikdə biomüxtəlifin nümunələrini tədqiq elədik. Yəni, bir xəritəsini çıxartdıq. Və dünyada, necə ki, abidələrin bir siyahısı var, UNESCO, ISESCO. Biomüxtəlifin nümunələrinin də bir siyahısı var. Ona deyirlər, dadlar gəmisi, Ark of Taste. Və həmin dadlar gəmisində müxtəlif dünyadan bütün ölkələr, 200-ə yaxın ölkələr öz biomüxtəlifin nümunələrini ora ərizə formasında göndərir. Və Azərbaycan da buna başladıq. Ekspertlərlə birlikdə bu 5 regionu, yəni bizim görmədiyimiz, bilmədiyimiz və biləndə də utandığımız ki, biz əlimizdə olan bu potensialı bilməmişik, onların ərizələri bir-bir hazırlanıb göndərildi. Buyurun. O 5 regionu sadalaya bilərik? Şamaxı, İsmayılı, Qəbələ, Şəki, Qax. Yəni, öyrəşdiyimiz regionlardır. Bəli. Və həmçinin 32-yə yaxın bir il ərzində dadlar gəmisində iştirak edən biomüxtəlifin nümunəsini qeydiyyatdan keçirmişik və bunda bizə siravi vətəndaşlarımız kömək olub və həmçin onların içinə yaxamdakı xarı bülbül də daxildir, Şuşadan qeydiyyatdan keçmişdir və xarı bülbül Azərbaycanda bitən endemik bitki kimi dadlar gəmisinə salmışdı və qeyd edin ki, oraya salınan hər bir biomüxtəlifin nümunəsi ilə bağlı biz Azərbaycanın slow food menüsünü çıxardırıq. Çünki tutalım, Şəkinin bir kəndi var, Baltalı. Orada çəhrayı düyü yetişdirilir. Məsələn, mən də bilmirdim. Çəhrayı düyü yetişdirən insan kəndlidir. 10 saat çalışır, səhər gedir, axşam qayıdır, özünə vaxt ayıra bilmir. Müəyyən problemləri var. Həmin kəndlini turizmə gətirmək üçün nə etməliyik? Onun iqtisadi bariyerlərini həll etməliyik. Yəni, söhbət burada böyük investisiyalardan söhbət getmir. Çünki dövlətimiz də kənd təsərrüfatı sahəsində böyük subsidiyalara yer verir. Bu fəlsəfədə onu dəstəkləyir. Ona sual verilir ki, sənə bu düyünü istehsal etməyi asanlaşdırmaq üçün necə kömək eləyə bilərik? Həmin o baltalı düyüsünü, bu bir misaldır, 32 dənə misalın üzərində gətirmək olar. Həmin o baltalı düyüsünü əkən insanlar 20 kilometr uzaqlıqda birləşdirilir bir icma altında. Ona presiziya deyilir, siz icma da deyə bilərsiniz. Yəni, bir birlik yaranır, heç bir buna qeydiyyat, belə bir şeylər lazım deyil. Sadəcə olaraq eyni məhsulu, eyni endemik məhsulu əkən bir insan kimi, onu hazırlayan bir insan kimi biz bir çətir altında birləşirik və bizə bir dənə bu layihə çərçivəsində bir aparat alınıb verilir. Məsəl üçün, düyünün qılçıqlardan təmizlənməsi, yəni daha tezləşdirirsiniz, daha az əziyyət çəkirsiniz. Və həmin o presiziya yarandıqdan sonra həmin düyünün menüyə girmə prosesi var. Bunun üçün bizim Aşbazlar Alyansımız var, hansı ki, Azərbaycanın 4-5 ulduz otellərinin şefləridir, Qızıl Kubok yiyələridir və onlar hal-hazırda həmin biomüxtəlifin nümunələri üzərində işləyir və iyul ayında biz belə bir menyu təqdim eləyəcəyik. Üzü Avropa, yəni dünya,
içerisi Azərbaycan. Bu ne demektir? Biz çünkü tez-tez eşidirdik ki, Azərbaycan milli mətbəxinin özünə məxsus bir çəkisi var və spesifikdir. Və bəzən Ayda xanım da qeyd edirdi növlərini, turların. Təbii ki, gələn hədəf qruplarına görə onların dad istəyi, ümumiyyətlə zövqləri müxtəlif olur. Biz məcbur onların hər bir alternativi verə bilməliyik. Bu menyular, məsəl üçün, bizim şef artıq bir hissəsi hazırdır, baltalı düyüsü də. Baltalı düyüsündən çox gözəl risotto reseptləri verdi. Yəni, belə deyək də, baltalı düyüsünü əkən bir insanın heç bu haqda informasiyası yoxdur. Və həmin baltalı düyüsü ki, modernləşdirilər və milliliyi qorunaraq, təbii ki, burada biz istəmirik identifikasiyanı itirək. Daha çox tələbat yaranır. Çünki risotto belə deyək də, biri var, necə başa salım sizi, ta ki plovu yemədisə, ona bir alternativ verməliyik də biz. Yəni, o buradan ac getməməlidir. Və həmin o kəndli avtomatik böyük holdinglərlə, restoranlarla B2B, yəni biznesə qarşı belə bir görüş əldə eləyir və öz düyüsünü satmağa başlayır. Və bununla da onun market gəlir. Bu hələn bir nümunədir siz çəkdiniz. Bu bir nümunədir. 32 nümunə var. 32 nümunə var və bu region, bu 5 regiondan bitmir də. Çox güman ki, Azərbaycana əhatə edəcək. Bu Azərbaycan əhatə eləmək üçün, sizə deyim də, bunu bir dənə marşrutu yaradır. Yəni, bu potensialı turizmə çevirmək üçün, yəni slow food marşrutunu yaratmaq üçün ki, sizin marşrutunuz nə deməkcə olacaq? Siz ailənizi götürmüşsünüz, gedirsiniz. Şamaxıda bugün mədrəsə kəndindən mədrəsə şərabını tutalım kəndlərlə hazırladınız. Keçdiniz İsmailda, tutaq ki, Lahıcıdan olan kəndlərlə həm qoruğu gəzdiniz, getdiniz dağlarda itpurnu yığdınız. Bilirsiniz, Ögey Ana filmində həmin o səhnə heç kimin gözündən getməz. İsmailin itpurnu yığdığı səhnə. Oradan keçdiniz Qəbəliyə, siz gördünüz Leyla xanım da keçən dəfə post elədi 10 gün bundan qabaq. Sancmayan aralar əgər baxdısa, hətta brend adı çəkmirəm, yəni məşhur aktrisalardan biri də, Angelina Jolie də belə bir kommersiya reklamında çəkildi. Bu aralar o çox dəbilədir, yəni sancmayan aralar turistlərin marağını cəlb eləyir. Qəbələdə elə bir məkan var, hansı ki tam o servizi, xidməti təklif eləyir. Yəni, bu formada siz yenə deyəndə, Qəbələ deyəndə ağla tutalım, gəlir Nuhur Göl, ağla gəlir Çuxursəd, yəni həmişə öyrəşdiyimiz turistik məkanlar. Amma bir daha baxaraq, sizə alternativlər təklif olunur ki, çünki həmin marşrutun ilin sonunda xəritəsi olacaq və xəritələrdə nöqtələr qida ilə göstəriləcək. Çünki bizim əsas rəhbər tutduğumuz məsələ qidadır, yəni slow food. Və onun marşrutun düzəlməsi üçün bir pilot əraziyə 3 il yarım vaxt sərf olunur. Çünki mappinglərdir, proseslərdir. Ona görə də bu bir pilotdur və uğurlu olarsa, çünki bizim Nazirlər Kabinetinin belə deyək də, nəzarəti altında gedir bu proses və təbii ki, bu görünsə ki, mənim dediyim o bütün indikatorlar, göstəricilər dolur, iqtisadi, sosial və turistik. Təbii ki, bunun davamını Azərbaycan Turizm Bürosu və Dövlət Turizm Agentliyi davam etdirmək istəyər. Hal-hazırda olan vəziyyət belədir ki, biz bir dənə gəlmişik marşrut hissəsindəyik, çünki marşruta qədər olan məsələlər artıq öz həllini tapıb. Və regionların sayını gələcəkdə artıracaqsınız. Bəli, pilot, belə deyək də, bu yenə deyirəm, bir sınaqdır. Çünki Avropa iqtisadi ərazisindən kənarda Azərbaycan ilk ölkədir. Nə Gürcüstanda belə bir şey var, nə digər. Avropa ekonomik, Avropa Birliyində, belə deyək, orada var. İtaliya, İspaniya, Albaniya, siz geçsəz, orada bu marşrutu gedə bilərsiniz. Həmin iqtisadi ərazidən kənarda yeganə Azərbaycanda var. Digər ölkələrdə, məsələn, Türkiyədə, Rusiyada sadəcə foodda dayanıblar. Qidadan, çünki qidanı sən marşruta çevirməlisən. Çünki biz turizm bürosuyuz, yəni işimiz turizm yaratmaqdır, bir daha baxmaqdır məsələlərə. Yeganə hələ ki Azərbaycandadır ki, belə bir marşrut aktivləşməsi gözlənilir 5-6 ay ərzində. Sizə uğurlar, Səkinə xanım, doğrudan çox maraqlı layihə haqqında məlumat verdiniz və regionların sayı da ümumiyyətlə çox olacaq. Hüsələ bu ara məni narahat edən bir məqamı da söyləyim. Çox xahiş edirəm, ümumiyyətlə turizm sahəsində işləyən insanlar, hərdən də bu regionlar arasında bizim gözəl şəfalı yerlərimizdən biri olan Xızır rayonunu da əlavə eləsinlər. Mənə hərdən elə gəlir ki, turizm sahəsində işləyənlər ümumiyyətlə o rayonu və o rayona aid olan gözəl səfalı kəndləri yaddan çıxartıblar. Biz davam edək. Azərbaycan Sağlamlıq və Termal Turizmə Dəstək Asosiasiyasının sədri Ruslan Quliyev də studiyamızdadır. Ruslan mənim, xoş gəlmişsiniz. Ruslan mənim, məxsusi olaraq sonda dairəni tamamlamaq üçün sizə söz verir. Ümumiyyətlə, səslənən fikirlərlə bağlı əgər bir əlavəniz varsa mütləq söyləyin və ümumiyyətlə, termal turizmin inkişafında indi hansı mərhələdəyik? Necə gedir bu sayədə işlər onu da? Mən təşəkkür edirəm, sizi salamlayıram, məsələkdaşlarımı salamlayıram. Həqiqətən də bu günləri müzakirəsi vacib olan taliyyə yüklü bir məsələni sabaha saxlamadan müzakirəyə çıxartmasınız.
Əslində, Səkinə xanımın o fikriyle bağlı onu bildirmek istedim ki, ümumiyyətlə, hər bir marşrut öz-özlüyündə, hər bir informasiya çox yaxşıdır. Ancaq bunun bir təqdim etmə mədəniyyəti, yəni bu son 3 ildə də onların təmsil olunduqları qurum tərəfindən müxtəlif bazarlarda aktiv iş aparılır və mütəmadi olaraq, yəni bizim də bu turizm təyinatlı təşkilatlarda da bu məlumatlar yayılır və təbii ki, bugün rəqabət, məsələn, dünya ölkələri ilə, turizm bazarları ilə rəqabət o həddədir ki, biz sırf Azərbaycana məxsus, yəni nə bir marşrut və yaxud bir məhsul var ki, xidmət var ki, bu sırf Azərbaycana məxsus ola bilər. Yəni artıq 21-ci əsrin trendlərində ümumiyyətlə turizm bir xidmət fabrikasının halına gəlmişdir. Yəni müəllif hüququ olan müəyyən, məsələ bir destinasiyalarda, tutaq ki, bu agroturizmlə bağlı, digər turizm növləri ilə bağlı bu məsələlərin ortaya çıxarılıb və bunun düzgün şəkildə, düzgün bazarlara sirayət olunması çox vacibdir. Bizim bir müəllimimiz var idi Türkiyədən. Deyirdi ki, ümumiyyətlə bir turistdə 4 sirayət metodu var. Bunlardan biri onun beyninə sirayətdir. Yəni, ölkə sakitdir, sən gələ bilərsən, burada sənin həyat və sağlamlığı heç bir təhlükə yoxdur. İkincisi, ürəyə sirayətdir. Yəni, ölkəni sevdirməlisən ki, yəni bu ölkəni sevə-sevə gəlsin. Və gəldikdən sonra da gözə sirayətdir. Yəni, baxdığı yerlərdən valeh olur, zövq alır. Və dördüncüsü də mədiyə sirayətdir. Yəni, bu dördüncü, bəzən biz birinci eləməli istəyirik də və bütün başqa şeylərdə alt üst edir. Yəni, etiraf eləyək ki, bizim mətbəximiz nə qədər gözəl olsa da, müəyyən ölkələr, məsələ Çindir, Avropa ölkələrində həddən artıq yağlı, qızarmış və s. Yəni, bu rasionu biz bilməliyik. Qaldı ki, statistika məsələsinə, mən indi termal turizmə də gələcəm. Ümumiyyətlə, 19-cu ilin bir statistikası var idi. Deməli, ölkə vətəndaşları, rezident və qeyri-rezidentlər, ölkə daxilində turizm yer dəyişmələri təqribən 22 milyon çıxış olmuşdu. Yəni, belə deyək də, Azərbaycan xalqı 10 milyondursa, bir nəfər, məsələn, bir neçə dəfə və Mərkəzi Bankın rəsmi açıqlamasında da sırf qeyri-nəqd ödənişlərlə bağlı 4 milyard bir vəsait xərclənmişdi. Yəni, bu olduqca böyük bir göstərici saya bilərdi, yəni artan xətt üzrə. Və əfsuslar olsun ki, bəli, pandemiya problemi bu məsələləri səngitdi. Əslində, pandemiyanın yaratdığı fürsətlər var idi. Biri kitab yazdı, biri elm işini müdafiə elədi və daxili turizmdən daha çox pay almaq üçün bu bizim üçün şans idi. Və məsələ, elə insanlar var ki, ümumiyyətlə, rayondan rayona keçirdə bilmir ki, bu rayondan sonra hansı rayon, hələ siz kəndi deyirsiniz. Və bu 44 günlük savaşda da biz o kəndlərimizi bir daha özümüz üçün kəşf elədik. Razısınızsa mənim. Kəndləri, işğaldan azad olunan kəndləri kəşf elədik. Bəli. Və onun sibasında öz mövcud kəndlərimizi sevməyə başladıq. Sanki yada saldı. Üzdür. Məsələ, slow food konsepsiyası bu fast food-un əksinə olan bir konsepsiyadır. Yəni, biz hər zaman düşünürük ki, qidalanma ilə, ümumiyyətlə, kebab turizmindən biz danışmırıq da. Yəni, Azərbaycanın, ümumiyyətlə, mətbəx mədəniyyəti, ümumiyyətlə, elə Şirvanşahlardan gəlmə, müxtəlif səyyahlar da gəlib ki, yəni, birinci yeməklər, ikinci yeməklər, yəni bir 500-ə yaxın bir yemək. Və əsas bugün məqsədlərimizdən biri də bu layihə uzun müddət işlənirdi. Başqa ölkələrlə, məsələ, ortaq tarixlərin tapılması. Yəni, ən azından hər hansı bir brend mehmanxanı burada da, mehmanxanadır orada da yemək. Məsələ, bu Aleksandr Duma Qafqazda, Azərbaycanda Alman məskənləri, Polyak izləri, birinci neft bumundan sonraki məsələlər və İpək yolu üzərində də alt məhsullar var ki, biz bu çox düzgün şəkildə slow food konsepsiyasını da orada uygulaya bilərik. Bir də agroturizmlə bağlı da indi elə sabahlarda bir səfər planlaşdırılır, elə dövlət turizm agentliyinin dəstəyinə, indi ekspertlər gedəcək. Bu çox vacib məsələdir. Yəni, bu agroturizmin gətirəcəyi dividendlər, ümumiyyətlə, Fransa, İtaliya misalında ümumdaxili məhsulda sırf turizm gəlirləri içərisində çox ciddi bir paya malik bir, deməli, bir istiqamətdir. Burada həmin, məsələ, düşünürəm ki, agroturizmdə, slow foodda sağlamlıq turizm elementlərini, rekreasiya turizmi elementlərini də birləşdirmək olar, sintez eləmək olar. Ümumiyyətlə, sağlamlıq turizm terminini, məsələ, uzun illər bu tartışılan bir mövzuydu. Yəni, sağlamlıq turizmi deyirdilər, müalicə turizmi deyirdilər və biz ilk dəfə olaraq, yəni bu bir elmi yenilik də sayıla bilər, ümumiyyətlə, sağlamlıq turizmini 8 az segmentə böldük.
Yani bunu həm mütəxəssislər, həm bir sıra ölkələrin o Qlobal Sağlam Turizm Şurasının elmi komitəsində də tibbi turizm, sağlamlıq mühafizə turizminin içərisində birinci tibbi turizm, yəni bu da sırf check-up, müayinə və sonra bərpa edici. Yəni bunların haqqında çox danışmaq istəmirəm, sadəcə bunların adlarını deyim. Tibbi turizm, ondan sonra kulinariya turizminin sağlıqlı bəslənmə konsepsiyası. Yəni o yemək, ifrat dərəcədə yeməkdən söhbət getmir. Sırf bu slow food-u biz burada məsələn indi fikrimə gəldi ki, yəni slow food-u bura artıra bilərik. Sonra dental turizmdir, yəni valyuta gətirin fəaliyyət sahəsi olaraq çox vacibdir. Termal talasoterapiya, spa turizmi, dediyim kimi idman turizmi, yəni bu sırf yenə də deməli fanatların gəlib baxması deyil, yəni bu sırf bəli. Və deməli sosial əlçatan turizm bu günləri bu çox böyük bir bazardır. Yəni bu ölkələr müəyyən fondlar formasında ölkələrin bir-birinə paslaşdığı çox gözəl bir əlçatan turizm növü var. Bir də üçüncü yaş qrupu turizmidir. Yəni biz burada deyə bilərik ki, bütün o sağlamlıq turizmini burada biz əhatə etmiş olduq. Üstünlüyü nədir? Üstünlüyü odur ki, yəni Azərbaycanda bu 365 günə paylanan bir turizm növü ola bilər. Və ikincisi də digər məsələ turizm növləri ilə bunun fərqi minimal gecələmə sayısı iqtisadiyyatdan çox səmərəlidir, 12, 18, 21. Bu yaxınlarda bizim araşdırmalarımızda da məlum olmuş ki, yəni pandemiyaya qədər, məsələ Dağıstan və digər məsələ sərhədyanı ölkələrdən, hətta deməli körfəz ölkələrindən Azərbaycana məsələ check-up və digər məsələ dişlə bağlı, korreksiya ilə bağlı müxtəlif insanlar gəlir və bir şirkət var idi. Ümumiyyətlə, çox aktiv şəkildə MDB məkanında çox böyük bir tanıtım fəaliyyətini edir və bilirsiniz, birinci insanlar qiymət faktoru ilə daha çox maraqlandılar və ikinci, həmin məsələn borcudur ki, yəni yaxşı xidmət göstərsin və nəticədə ümumiyyətlə tibdə heç kim heç nəyə qarant vermir də ümumiyyətlə. Və mən çox belə sevindim ki, yəni həqiqətən də Azərbaycanda artıq demək ki, Avropa bağlıdır, Avropaya üz tuta bilməyən insanlar, bu əsasən orta təbəqədən yuxarıda elə bir bu konkret olaraq Rusiya, Rusiyanın regionları və s. Azərbaycana gəlirlər. Məsələ, Dağıstandan Moskvaya getmək onlar üçün çox çətin sayıla bilər. Yəni, gəlirlər bura və buradan da Birləşmiş Ərəb Əmirliklərinə digər. Yəni, elə insanlar var ki, öz ölkələrinə gedəndə Azərbaycandan qalıcı olaraq tranzit yolda kimi istifadə edirlər. Yəni, mövzu çox geniş mövzudur. Yəni. Ümumiyyətlə, burada həm bu kadr məsələləri ilə bağlı. Yəni, hər şeyi də dövlətin üzərində bunu tutmaq olmaz. Təbii ki, bu günləri kriz vaxtı ümumiyyətlə subsidiyalaşma, maliyyələşmə genişləndirilməlidir. Yəni, bugün bizim daxili turizmdə fürsətimiz ondan ibarətdir ki, yəni o yatırımlarla bağlı, yeni startup layihələr, mikro layihələrlə bağlı dəstək nümayiş olunmalıdır mütləq şəkildə. Və indi bu günləri, məsələ, o 2016-19-cu il birinci turizm boomu zamanında müəyyən şirkətlər, məsələ, kreditlər götürdülər, müəssisələr atdılar. Əslində, bilirsiniz, kiçik otellərin mənfəəti düz az olsa da xərcləri də azdır. Məsələ, bəzi kiçik otellər ümumiyyətlə fəaliyyətlərini daha səmərəli qura bilərlər. Nəinki 812 nömrəsi olan böyük bir təsisatlar. Ümumiyyətlə, düşünürəm ki, bu proses genişləndirilməlidir və düzgün şəkildə həmin o həm marketing strategiyası, həm o mikro maliyyələşmə ilə bağlı məsələlər, yəni dövlət və özəl sektor əməkdaşlığı genişləndirilməlidir və təşviq siyasəti. Əgər təşviqlər belə ideal olsa, heç verici dərəcələrin aşağı salınmasına da elə bir ehtiyac duyulmayacaq. Ruslan müəllim, pandemiyanın yaratdığı fürsətlərdən danışdı. İstəyərdim, mövzumuz sizinlə belə davam etdirək ki, siz mövcud vəziyyəti və bizim əlimizdə olan resursları təhlil edəndə pandemiyanı necə fürsətə çevirə bilərik? Məsəl üçün, yay turizmində, daxili turlar yeganə hələ ki variant olaraq biraz öncə üzərində dayandıq. Başqa hansı fürsətlər yaranır? Yəni, birinci pandemiya turizm üçün problemi odur ki, əlbəttə ki, sərhədlər bağlanıb və sərhədlər bağlanırsa müəyyən bir tələb
problemi yaranır. Nə bilir, qapılar bağlandı, belə deyək. Qapılar bağlandı. Birinci fürsət bütün dünyada belə oldu. Daxili turizmdir və insanlar sənaye daxildəki tələbata yönəlirlər. Onlara uyğun məhsullar hazırlayırlar. Amma bütün ölkələrdə sərhədlər bağlanmadı. Amma bəzi ölkələr qismən sərhədləri bağladı. Əsas trend ondan ibarət oldu ki, bayaq da qeyd edildi, daha çox təhlükəsiz səfərlər trend oldu, daha çox təbiətə doğru insanların bir növ marağı yarandı və daha çox ekoturlar, bu turlar əsas trendə çevrildi. Eksperimental turizm daha çox önə çıxdı və ona görə şirkətlər bunu fürsət bilib bir növ bu istiqamətdə məhsullar hazırlamağa başladı. Mən düşünürəm ki, artıq pandemiyanın yaratdığı şərtlər artıq turizm sənayesini üçün yeni çağırışlar yaradır. Birinci, onlar təqdim etdiyiləri məhsulda mütləq təhlükəsizlik amilini nəzərə almalıdırlar. Yəni, burada bu vacib təhlükəsizlik amili önə çıxır. Digər bir məsələ isə mütləq və mütləq onlar unikal məhsullar verməlidirlər. O məhsullar verməlidirlər ki, onlar regionda rəqabət apara bilərlər. Çünki beynəlxalq turizm bərpa olduqca və regionda bizə rəqabət aparacaq başqa ölkələr var. Niyə o turistlər başqa ölkələr yox, bizə gəlməlidir və bu da belə bir vəziyyətdə daha yaxşı, daha keyfiyyətli məhsul istehsalı üçün tələb yaradır və mən düşünürəm ki, bu istiqamətdə də, yəni təkcə dövlət yox, eyni zamanda sənayələ bir yerdə bu istiqamətdə işləyəcəyik. Gövdəniz mən, bəyax Ruslan müəllim söylədi ki, bilmirəm, isteyza var idi onun sözündə yoxsa yox, amma dedi ki, pandemiya dövründə daha da səmərəli istifadə edə bilərdik bu dövrdən. Daha da uğurlu layihələr görünür ki, Ruslan müəllim indiki mövcud, yəni necə istifadə eləmiş, onunla qənaətbəxş saymırsınız mən anladığım qədərisi ilə, daha da inkişaf elətdirmək olardı. Baxın, turizm agentliklərinin, indi bir il gec, bir il tez axır ki, bu bəla sovruluşacaq və turizm axını ölkəmizə gözlənləndi və 2016-2019-cu ildən daha çox. Turizm agentlikləri, ümumiyyətlə, incoming üçün, yəni daxili turizm üçün hazırlıq mərhələsini necə təşkil edirlər? Hər hansı bir yeni cığırlar açırlarmı özləri üçün? Misal üçün, idman turizminin adını çəkdi Rustam müəllim. Misal üçün, skysurfing deyilən, deyəsən, bizim Şurabad qəsəbəsində belə bir idman növü var. Sözün düzü, mən də bir daxili turist kimi sadəcə adın... Parasailing, paragliding. Paragliding, adını görmüşəm, bilmirəm nə dərəcədə inkişaf edir. Amma bu sahədə bizim artıq Şuşamız bizə qayıdıb. Yəni, oradan o xüsusi idman növləri var, ekstremal idman növləri. Ümumiyyətlə, idman sahəsində və yaxud başqa bir kreativ, kino turizmi, nəsə bir planlar varmı? Agentliklər özləri təşəbbüsdə bulunurmu? Və yaxud sizin asasiyasiya? Yoxsa gözləyirik müəyyən tapışırıqları, belə deyik. Buyurun. Çox yaxşı bir fikir söylədiniz. Düzdür. Bugünlərim Azərbaycanda indi artıq başlayır. Formula 1 yarışımız başlayır. Bundan sonra Avropa çempionatının futbol üzrə bir neçə mərhələ oyunları Azərbaycanda keçiriləcək. Bu, çox yaxşı bir tendensiyadır. Ümumiyyətlə, dünyada idman turizmi, deyək belə, belə bir növ istiqamətlər var. Hətta biz oranın asasiyası var, dünya asasiyası var, oranın özlüyü, mərdə onlardan daimə təmasdayam. Razılaşın, amma bizim ölkəmizdə bütün növ idman turizmi üçün deyəsən şərait var. Bəli, tam razıyam, düzdür, bu var. Eyni zamanda qeyd etmək istəyirəm ki, ümumiyyətlə, post-pandemiya dövründən sonra rəqabət çox güclü olacaq. Çünki digər xarici dövlətlər də artıq buna hazırlaşırlar. Bilirsiniz ki, bir ildən çoxdur ki, böyük dövlətlər hansılar ki, illərdən ki, turizmdən bəhrənlilər. Onlar da bir ildir gözləyirlər ki, nə vaxt pandemiya bitəcək və rəqabət çox güclü olacaq. Mənim fikrimcə, post-pandemiya dövründən sonra güclü olacaq və biz də tam olaraq buna hazır olmalıyıq. Hazırlıqlar gedir, yerli turizm, yəni ki, bizim turizm şirkətlərimiz bunun üzərində işləyirlər. Yəni ki, tam da belə işlərini dayandırmayıblar və bir il ərzində
hansısa bir online tədbirlərdə, Zoom-larda öz imkanlarını nümayiş etdirirlər xarici bizim partnerlarımıza. Ümid edirik ki, pandemiya bitəndən sonra çox, yəni ki, bu tədbirlər nə qədər çox olacaqsa, biliriz ki, yəni ki, hansı bir tədbirin Azərbaycanda keçirilməsi yalnız turizm şirkətinin işi deyil. Yox, orası. Ümumiyyətlə, yəni kütləvi bir tədbirlərdir. Amma individual olaraq belə ekstremal idmançıları indidən artıq cəlb etmək olar məncə. Bəli, yəni mümkündür. Fürsətləri dəyərləndirə bilər. Dəvət etmək ki, o da gəlib sosial şəbəkədə bir belə bir praktikalar var. Yəni ki, deyək ki, hansı bir şirkət, hansı bir yarış hazırlayır, hansı bir klubları gətirir, bəli, dəvət eləyir. Məsələn, deyək ki, qış aylarında Antalya şəhərində futbol klublarının toplandığı bir yerdir, bir şəhərdir. Qış ayıdır, yanvar ayıdır. Belə baxanda sezon deyil turizm üçün. Amma inandırım ki, həmən aylarda Antalya'da otellərdə bəlkə yer tapmaq olmur. Yüzlərlə dünyadan futbol klubları gəlir və həm orada, həm yarışlar. Bu, yəni ki, özəl sektoridir. Bu özəl sektoridir. Siz də vurğuladınız, artıq bu həftə sonundan ölkəmizdə nüfuzlu beynəlxalq yarışlar, idman yarışları keçiriləcək və ölkəmizə minlərlə turist gəlir. Onlar məhz idman yarışlarını izləməyə gəlirlər. Biz o turistləri qarşılamağa nə qədər hazırıq və onları öz maraqlarımıza doğru çəkməyə, yəni öz yerli turizmimizə cəlb etməyə bu istiqamətdə hansısa işlər görürükmü? Ümumiyyətlə, belə deyək də, siz bilirsiniz ki, bu son, deməli, bu bir həftə ərzində məlumatlarda da getdi. Bu UEFA yarışları ilə bağlı Türkiyəli həmkarlarımızdan görüş oldu. Onun bir səbəbi, yəni pandemiya riski olsa da bu marağın biraz az olması və yaxud da ikincisi maliyyə məsələsi də olsa, mən bilirəm ki, futbol fanatı ilə Braziliyada da olsa, evini də satıb gedər. Amma belə baxmır. Mən düşünürəm ki, biz biraz gec qaldıq. Yəni, mənə argument gətirdilər ki, deməli, bu derbi var idi, Beşiktaşla, deməli, Qalatasaray və s. belə. Amma Qətərdə yarış olur, 4 il sonra hazırlaşırıq. Əslində, mən nə demək istəyirəm? Biz dəfələrlə, məsələn, bu təşriflərimizdə də təhlükəsiz dəhlizlər bir layihəsi, ikili, üçlü ölkələr bu memorandum imzala bilərdi. Mən hal-hazırda, məsələ, Gürcüstan, Türkiyə, Gürcüstan, Azərbaycan daha real göstərilir bu məsələlərdə. Düşünürəm ki, məsələ, bu test nəticələrinin 48 saatdan 72 saata, 96 saata qaldırılmasına çox beydir. Biz başa düşürük, Azərbaycan həqiqətən də ənənəvi, daha doğrusu çox nümunəvi bir ölkə oldu ki, yəni COVID-ə qarşı mübarizə tədbirlərində yardım edən ölkələr sırasında və s. Məsələ, çox haqlı olaraq artıq şəhərlər arası bir marşrut. Bəlkə biraz mövzudan çıxıram, amma marşrutların, avtobusun xəttə qoyulması. Yəni, ölkə şəhər daxilində ictimai nəqliyyatda sıxlıqdır. Ən azından 60% doluluqla biz bunu təmin edə bilərdik. Və demək olar ki, Azərbaycanda o fəaliyyət göstərən top 50, yəni Turizm Agentlər Assosiasiyasının üzvü olan və digər assosiasiyalar, demək olar ki, yəni o paketlərdir, ondan sonra bu səhman proqramından keçmiş təşkilatlardır, hazırdır. Qaldı ki, onun o bilet və s. məsələlərdə, yəni düşünürük ki, orada da ilk dəfə olaraq yəni elə bir məhdudiyyət yoxdur. Və Türk Hava Yolları, Azərbaycan Hava Yollarının məsul şəxsləri də yəni yetər ki, həmin o oyun olan ölkələrin nümayəndələrin Azərbaycana gəlməsi üçün bütün şərait yaradılıbdır, təhlükəsizlik tədbirləri və s. Və biz orada heç bir problem hal-hazırda görmürük. İkinci məsələ bundan ibarət ki, biz təşəkkür edirik. Məsələn, Dövlət Turizm Agentliyi müxtəlif rəqəmsal platformalarından bağlı dəstək paketlərini açıqladı. Ondan sonra, deməli, məcara yaxındadır. Və bu sırf regionun, belə deyək, dolluğunu təmin etmək üçün, oradakı, deməli, mehmanxana və ona bərabər tutulan obyektlərin dolluğunu təmin etmək. Amma burada bizə etiraf eləyək ki, gördüyünüz müəllimlə razılaşar ki, turizm şirkətləri fəaliyyətsiz qaldı. Yəni, bu zoomlarda iştirak edək, yəni post-pandemiya hazırlıq mərhələsində biz oturub gözləyənmərik ki, post-pandemiya nə vaxt bitəcək. 2021-ci il bir ümid bu vaksinasiya ili kimi olsa, ən azından 2022-ci ildən fokuslanacaq artıq bu turizm
əməliyyatların həyata keçirilməsinə. Deməli, nə baş verdi? Deməli, dövlətimiz tərəfindən 4 dəfə dəstək paketi açıqlandı. Bu şamil olundu bütün turizm şirkətlərinə, mehmanxanalara. Yəni, burada kadrların yan sektora keçməsindən danışıram ki, yəni, məşəqqətli bir prosesdir. Səkinə xan bilir universitetdə onları 5 il, 3 il hazırlar. Və istər-istəməz bu bir qanun uyğunluqdur da, ticarət şəbəkələrinə, sığorta və s. digər şirkətlərə keçir. Nə baş verdi? Və hər halda dövlət də baxır ki, bəli, regionlarda doluluq təmin olunur və s. Kompensasiyalar dayandı. Amma bu günləri daxili turizmdə turizm şirkətləri o qədər də başarılı deyil. Çünki Azərbaycan psixologiyasında, yəni mən birbaşa müraciət eləsəm, daha ucuz qiymət alaram. Nəinki paytaxtda o fəaliyyət göstərən turizm şirkətləri. Yəni rol oynaya bilmir. Oynayamır, bəli. Müxtəlif indi satışlar olur xarici istiqamətlərdə və bu məsələdə də bu çox müzakirə olundu və bayram günləri, həftə sonları şəhərdən, Bakıdan deməli, əməkdaşlar, işçilər transfer olunurdu oradakı çoxluq olanda və burada da keyfiyyətin nəzarət məsələsi hansı vədir? Deyir, otel 100% doludur, amma standartlara görə 60% olmalı. Yəni, necə doludur ki? 60% limiti yoxdur bizdə. Yəni, 100% səhman proqramında ümumiyyətlə deyiləm ki... Yəni, belə bir standart varsa, niyə tətbiq edir? Ümumiyyətlə, Türkiyə təcrübəsindən uzağa getməyə. Minibar qoyulmur, müxtəlif şirkətlər tərəfindən məsələ o gəlib yoxlanır təşkilatda və 60% doluluq və hətta oturma. Bəs COVID-19 standartları nə deməkdir? Yəni, bu sosial məsafədir, qidalanma, hovuzların işləməsi və s. Yəni, bu günləri turizm şirkətləri həqiqətən də düşünürük ki, əlavə olaraq hansısa bir, yəni bu bir çağırış deyil, sadəcə olaraq bu turizm təyinatlı təşkilatların üzvlərinin bir ismi alıcıdır ki, yəni ən azından bu istiqamətdə hansısa bir işlər görünməlidir. Mən başa düşürəm, tutaq ki, biz slow foodla bağlı digər məhsullarımızı əslində biraz yeni bir yanaşma qoymalıq. Yəni, standart mehmanxana, bronu indi 8 yaşında uşaq da, istədiyi formada restoran da, deməli, rezerv edə bilir, mehmanxana da və s. Yəni, bu standartlardan birə çıxıb daha maraqlı. Yəni, insanlar üçün siz dediniz də, ekologiya ilə təmas, ondan sonra təbiətlə bir harmoniya halında yaşamaq bu günləri ən birinci məsələlərdən biridir. Ruslan Məhmud, dolayısı yolla belə daha rahat dildə söyləsək, baxın, siz istəyirsiniz ki, yəni insanlar özləri birbaşa müraciət edə bilməsin. Misal üçün, Türkiyədə, Antalyada misal üçün, mən şəxsən bir otelə getsəm, mənə çox baha bir qiymət olacaq, amma turizm agentliyi ilə getsəm, 80-70% ucuz olacaq. Belə bir mexanizm qurmaq olarmı ki, bütün Azərbaycan regionu... Bu dünya təcrübəsidir. Türkiyədə var, məsələ, açıq qapı qiymətləri var, korporativ qiymət var, qeyri-turizm şirkətinə verilən qiymət və turizm şirkətinə... Və nə mani olur ki, həmin o 5 ulduzlu, 4 ulduzlu o mərkəzlərə desəm maraqlı məqama toxun? Bu məsələlər bilirsiniz, yəni mən başa düşürəm bu internetə çıxış imkanları və s. Yəni bu qarşı alınmaz bir prosesdir. Gələcəkdə ola bilər ki, insanlar öz... Məsələ, bizim dostlarımız var ki, bir turizm şirkətinin əməkdaşından daha gözəl özünə tur proqram hazırlaya bilir. Artıq profesionaldır, müxtəlif sistemləri də bilir, qiymətləri də bilir. Yəni, bu proses gedir. Sadəcə olaraq, bizim bir mesajımız, yəni biz otelçilər də bizim... Gəlin o mesajı söyləyəm, mən təxmini anladım. Partnerlarımızdır, yəni biz o məsələləri zaman-zaman müzakirə edirik öz aramızda ki, yəni uzun müddətli strateji satış siyasəti yürüdülməlidir. Yəni, bugünkü gündə, məsələn, xarici ölkədən gələn hər hansı bir tur operatoru çox maraqlı bir şeydir ki, müxtəlif bu yerli sanatoriyalarda da, deməli, xarici partnerə daha çox komisyon haqqı tanıyır. Məsələn, belə deyim də, Qazaxıstan şirkətinə 15% endirim verir, Azərbaycan şirkətinə 10%. Yəni, bilirsiniz necə? Yəni, mən başa düşürəm orada... Həmin otel. Bəli, bəli. Və ondan başqa da, məsələ, bir xaricdən gələn hər hansı bir ərəb gəlir, naqd pullan gəlir, bütün demək olar ki, bağlayır bütün oteli. Amma yerli, yəni burada əgər sahibkardan söhbət gedirsə, antimonopoliya məsələlərindən söhbət gedirsə və bookinglərin problemi daha başqadır. Yəni, məsələ, müxtəlif ölkələrindən Azərbaycana gəlmək istəyənlər, yəni biz haqsız rəqabətə davam gətirə bilmirik. Amma bu proses 19-cu ildə
tənzimləndi. Bu həm assosiasiyaların, otel assosiasiyaların rəhbərliyinlə, yəni bir kompromis, bir gentleman, bir saziş. Yəni bunu mən başa düşürəm, bazar iqtisadiyyatıdır, hər kəs öz qiymətini təyin edir və s. Hətta bir promo kodlarla, məsələn 810 şirkətin bir mehmanxanada satış həcmini qaldırmaqla, bir promo kodla girib, məsələn, endirim alma imkanlarına qədər biz müzakirə edirik. Bu mexanizm hələm hazır deyil. Bilirsiniz, Türkiyədə 90-cı illərin əvvəlində eyni problem olub, sırf Antalya bölgəsində. Sadəcə bir turizm şirkəti, bir tanınmış gözəl otelin bütün mövsümü olaraq, deməli, güzəşli qiymətdən bütün otaqlarını almışdı. Və bu, digərlərinə dərs oldu. Bizim belə bir turizm agentliyimiz varmı ki, belə bir cəhd eləsin? Əlbəttə də, oturubdur, sinir Və həmin otellər bir, bir həmişəlik anlasınlar ki, siz bu mexanizmə düşə bilərlər. Ümumiyyətlə, prezidentimiz tərəfindən humanist bir addım atıldı. Yəni, bu xüsusi icazələr, lisensiyalar ləğv oldu. İndi sağ olsunlar. Dövlət turizm reyestri və qiymətləndirmə meyarları və s. bu təsdiqləndi. Ancaq turizmi bitirən, məsələ, bizim əməkdaşlar deyirlər ki, bu günləri hər kəs turizmlə məşğul olur. Yəni, siz indi Tursapdan misal gətirdiniz ki, turist daşıyan avtobus qeyri qanunu ora daxil olanda 60.000 TL və 3 ildə sürücülük hüququndan azad olma. Yəni, turizmin inkişaf elədiyi ən böyük ölkələrdə ən sərt turizm qanunları var ki, məsələ, hələ bu strateji məsələdir bu. Məsələ, hansısa bir abidəni başqa bir adam gəlir. Heç bir ölkənin bələdçisi bizim ölkəmizdə tur keçə bilməz. Çünki orada informasiya deyə bilər ki, gəldim erməni abidədir. Bunun tutaq ki, nəzarət mexanizmimizdir. Hər kəs bu ilə məşğul ola bilməz. Bu baxımdan da düşünürəm ki, biz bu məsələləri çözmək üçün... Amma yaxşıdır, dilə gətirdi heç olmasa. İndi irəliyən dəqiqələrdən kimin əlavəsi olsa eləyər, hələlik saliyə qalırsa. Tamaşaçı suallarıyla davam edirik. Tamaşaçımız yazır ki, milli mətbəx və oteldən başqa turizmi inkişaf etmiş ölkələrdə olduğu kimi gələn turistləri yenidən gəlməyə cəlb etmək üçün hansı əyləncə, idman, tarixi və s. turlar təklif edilir? Var mı bizdə belə turlar? Varsa çeşid çoxluğu nə qədərdir və qiymətlər sarıdan bir turist üçün nə qədər münasibdir? Qiymətlərlə bağlı ümumiyyətlə, suallarımız çoxdur. Qiymət barədə danışacaq. Sualın birinci hissəsinə əvvəlcə gəlin aydınlıq gətirək. Buyurun, sizdən başlayaq. Dövlət qurumu olaraq nə düşünürsünüz bu barədə? Ümumiyyətlə, bir turistin yenidən ölkəyə gəlişini təşviq etmək üçün təkcə bu dövlətin üzərinə düşmür. Burada dövlət var, biznes var və hətta vətəndaş da var. O mənada dövlət rolu odur ki, ölkəni təbliğ edir, ölkəni əlçatan edir. Biznesin rolu odur ki, daha maraqlı məhsullar təklif edir. Çünki turizm məhsullarını dövlət hazırlamır, dövlət sadəcə bu prosesi asanlaşdırır. O mənada düşünürəm ki, səyahət agentlikləridir, ümumiyyətlə bələdçilərdir. Onlar daha yaradıcı olsalar, sənayenin daha yaxşı ölkədə məhsullar təqdim edilə bilər. Və eyni zamanda insanlarımız da turizmin önəmi başa düşməlidirlər və turistlərə qarşı nəzakətli olmalıdırlar. Təbii ki, sorğular da göstərir ki, insanlarımız daha qonaqpərvərdir, yəni bunu özlər turistlər özlər də deyirlər. Bütün bu amillər ümumilikdə insanları növbəti dəfə gəlməyə təşviq edir. Adi bir hadisə, yəni bir turist bütün ölkəyə gələ bilər, hər şey bir yaxşı ola bilər, amma oturub restoranda onun hər hansı bir qiymətlə bağlı iş edilmiş qiymət təklif eləyəndə və yaxud onun təcrübəsini körləyəndə bu onun yaddaşında qalır və ölkələ bağlı xatırlayanda, evə qaydanda onu xatırlayır. Ona görə burada bir komple yanaşma lazımdır və mən düşünürəm ki, biz dövlət olaraq əsasən bu destinasiyanın, Azərbaycanın əsas güclü tərəfləri onun təbiətidir və biz bu istiqamətdir. Bu istiqaməti gücləndirmək üçün işləyəcəyik. Sağlamlıqdır. Üçüncü istiqamət daha çox biz görürük mədəniyyət, tarixdir. Bu istiqamətdə işləyəcəyik və bir də xüsusi maraq qrupları var ki, hansı ki ölkəyə, nə bilim, qolf oynamaq üçün gəlir və yaxud adi quşların uçmağını izləməyə gəlir. Bu cür xüsusi qruplar var ki, onlar üçün də ayrıca o turizm növlərində inkişafını çalışır. Yəni, dövlət sadəcə bu sahələrdə prosesi asanlaşdırmaqla bağlı zəruri işləri görür. Eyni zamanda qeyd olunur, təşviqdir. Bütün bu
bütün inkişaf eləmiş turizm ölkələrində dövlət özəl əməkdaşlığı modelləri var, təşviqlər var. Dövlət bu mexanizmlərlə bir növ zəruri şərait yaradır ki, yəni ölkə daha maraqlı olsun və daha cəlb edici olsun. Amma yenə deyirəm, bütün bu işlər təkcə dövlətin yox, dövlət, biznes, vətəndaş hamımızın birgə görəcəyimiz işdir. Buyurun. Mən qeyd etmək istəyərdim ki, yəni çox düzgün qeyd elədi ki, bəli, turizm məhsulu belə deyək də, nəzəriyyədə olan bir şeydir. Əlbəttə, onun implementasiyası, yəni bir məhsulu biz necə dizayn edirik? Birinci təyin edirik, sonra onu belə deyək də, identifikasiyasını təyin edirik, implementasiya edirik və qiymətləndiririk. Birinci, ikinci mərhələdə müəyyən qədər Məhəmməd bəyin qeyd etdiyi kimi dövlətin əlbəttə ki, öz təsir gücləri, müəyyən təşviq məqamları var. Özdə harda ki, Azərbaycanda bildiyimiz kimi, yəni regionların inkişafı və turizm son dövrlərdə dövlət belə deyək də, inkişaf proqramlarında prioritet təşkil edir. Amma implementasiya və qiymətləndirmə hissəsi bəli tamamilə razıyam. Sırf məsəl üçün bələdçilərin adı qeyd edildi. Bələdçi elə bir şəxsdir ki, bəlkə də turist bu ölkədə yeganə nitq qabiliyyə belə deyək də, ünsiyyət qurduğu insan bələdçi olur və bu qədər ölkənin belə deyək də, həqiqətlərinin çatdırılması, bütün potensialının irəli verilməsi və o turistin ikinci gəlişinin təmin edilməsi həmin o insanın dilinin altında yatır. Və əgər yəni belə ideal bir turizm məhsulunu belə əgər o turizm bələdçisi standartlara əsasən təqdim eləmirsə, biz həmin məqamda heç bir uğur da əldə edə bilmirik və təbii ki, o turisti qazana bilmirik belə deyək də. Məhəmməd bəy deməli, çox pis bir xatirə ilə heç qiyməti də qoyaq bir tərəfə. Bir dənə bələdçinin yanlış kommentariyasına və ya yanlış etik bir kodeksi ilə burdan ayrılır. Ona görə də onunla bağlı da təbii ki, işlər görülür. Ümumiyyət Turizm Bələdçiləri Assosiasiyalar Federasiyası var dünyada, WFTC adında bir qurumdur. Onun beynəlxalq təlimləri var, çünki insan kapitalının ümumiyyətlə müəyyən mövcud vəziyyətə adaptasiya olunması və istənilən nəticənin alınması üçün beynəlxalq standartlı, yəni hər təlim yox, hansı ki, sizə elə bir sənəd verir ki, o bütün dünyada keçərlidir. Onun təlimləri 2018-ci ildən başlayaraq keçirilir və artıq belə deyək də, bələdçilər tək həm ziyarət, həm ticarətdə Şəkixan sarayının qarşısında durub deyir, ni spozivan, ni adno qozika, yəni yalnız robot kimi danışmaqla yox, təbii ki, interpretasiya ilə məşğul olurlar və bir köbut dildə desə ölkəni satırlar həmin tur zamanı. Çünki yenə deyirəm, turizm şirkəti tur hazırlaya bilər, dövlət ona dəstək ola bilər. Məsələ təqdimat işinə gəldi və Azərbaycanda 90% turlar, yəni xarici turlardan gedir, bələdçilər vasitəsilə həyata keçirilir. Çünki bura bizim hədəf qruplarımız var, müəyyən turizm bazarlarımız var ki, o millətlər bələdçi ilə gəzməyi sevir. Açıq aydın da hansı hədəf qruplarından söhbət gedir. Və həmin adam artıq orada işini yerinə yetirməyəndə həm turizm şirkətlərinin, həm də dövlətin, həm də sahibkarın əməyini itirmiş olur. Bu ixaldan asılı yəni bütün sahələr üzərində hədəflər içərisində də odur ki, ümumiyyətlə o idxaldan asılılığımızı azaltmalıyıq. Yəni bu istər müxtəlif o turizmin məsələ bizdə məsələ animasiya mütəxəssisi ixtisasları var məsələn turizm peşə məktəblərində. Yəni biz bunu nə dərəcədə buna hazırıq? Nəyə görə biz məsələ indi 5 ulduz mehmanxanalar var Ukraynadan, Moldovadan, Türkiyədən mütəxəssislər gətiririk. Halbuki biz özümüzünküləri öyrədə bilərik. Məsələ glampinglərlə bağlı bu o kempingin bu glamur kempingdə yəni belə bir layihə var. Məsələ bu dəqiqə ən aktualdır. Məsələ glamping bizdə yaxşı işləyir. Runaway-dir və s. Məsələ bunun 40 min, 30 minə məsələ başa gəlir. Bunun məsələ layihəsini almaq olar elə burada onu istehsal edirlər. Biz bu yaxınlarda Göranbaya getmişdik. Mən inanmadım. Yəni bizim orada o qədər gözəl müəssisələrimiz var ki, inandırım sizi ki, elə məsələ stol, bu otel adamlıqları adam bir qürur hissi keçirir. Əlbəttə, Türk texnologiyası ilə artıq bizimkilər də bunu mükəmməl şəkildə öyrəniblər. Düşünürəm ki, yəni bu istiqamətdə təşviqlərimizi daha da artırmalıyıq. Sonra doğru tamaşaçı suallarını ümumiləşdirib verəcəm. Tamaşaçılarımız qiymətlərlə maraqlanır ki, əgər biz ölkədən kənara çıxa bilmiriksə, ölkə daxilində səyahətimiz xaricdəki qiymətlərə nisbətən aşağı olmalıdır. 4 nəfərlik bir ailənin rayonlarda istirahəti neçəyə başa gəlir? Gəlin xanımlardan, bu təxmini, sizi bax bir travel şirkətinin nümayəndəsi kimi həqiqətən necə düşünürsünüz? Normaldır mı qiymət meyarları? Bəlkə indi insanlara elə gəlir ki, bahadır.
Yəni, belə deyək də. Yəni, mən hal-hazırda həm assosiasiyanı... Yəni, səmiyyətinizdə şübhəmiz yoxdur, zərrə qədər. Buyurun. Həm assosiasiyanı təbliğ eləməliyəm, həm Azərbaycanı, həm bizim sahəni. Sadəcə, biraz başqa bir mövzuya toxunmaq istərdim. Gəlin, problemi təməldən baxaq. Ümumiyyətlə, bizdə 2020-ci il bizə bir dərs ili olaraq oldu da. Yəni, pandemiya bizə nəyə, Ruslan bəy demişkən, yəni, başladıq düşünməyə ümumiyyətlə. Yəni, belə deyək də, həyatın mənası biraz başqa cürə dəyişilmişdir. Yəni, bu evdə oturarkən, yəni, bizim sahə, zərər çəkən sahə olaraq çox şey düşünməyə başladıq ki, yəni, ümumiyyətlə, necə deyim isə, dəyərlər ümumiyyətlə başqa cürə baxıldı. Sonra müharibə gəldi. Müharibə nədir? Müharibə bizə birlik göstərdi. Həqiqətən, həqiqi həmrəliyi biz 2020-də gördük. 31 dekabr yeni il olaraq yox, həmrəli günü olaraq. Yəni, biz onu həqiqətən, yəni mənasını həqiqətən gördük. İndi o həmrəliyə gəldiysə, əgər biz istəyirsə, hansı bir sektor, hər hansı bir sektor inkişaf eləsin, o düzgün bir struktur formasında olmalıdır. İndi bilmirəm, mənim həmkarlarım nə deyəcəklər, yəni mənim sözümə, amma açığım deyim. Təbliğin son nöqtəsi turizm şirkətləridir. Yəni, biz sərgilərə gedərkən, agentliyin təşkil elədiyi sərgilər, yəni Azərbaycan standında da olarkən, turizm agentliklərin ölkəni necə təbliğ elədiyindən hər şey asılıdır. Yəni, biz cəlb eləyirik əslində. Xaricdə siz cəlb eləyirsiniz ki, artıq... Tamaşaçımızın sualları qiymətlərlə bağlı 4 nəfərlik bir ailənin yay mövsümündə bölgələrin birində dincəlməsi neçəyə başa gəlir? O, əslində, istirahat zonalarından, otellərdən asılıdır. Bu barədə sorğu keçin. Elə həftə sonu, 6 bazar, yəni, belə deyək, sizin assosiasiyaya və travel şirkətinə aid və yaxud dolayısı yolu aid bir oteldə sizcə bir vətəndaş olaraq bahadır, yoxsa bu normaldır, biz nəyəsə başa düşməyik? Mən deyərdim ki, əslində, orta qiymətdən biraz yüksəkdir. Ortadan yüksəkdir. Əslində, daha münasib ola bilərdi, amma struktur yoxdur hələlik. Struktur qurulur. 2019-cu ilə qədər, deməli, bu dövriyyədən asılı olaraq müxtəlif şirkətlərdə artıq o bəlli bir stabil qiymət alınmışdır. Yəni, insanların cibinə uyğunudur. Yəni, bu və ya digər formada. Bəzən bizim insanlar, deməli, Azərbaycanın 5 ulduz meymanxanası ilə Türkiyənin 3 ulduz meymanxanası müzavir. Yəni, dəfələrlə biz bunu görmüşük. Əslində, deməli, təyyarə biletini də daxil eləyəndə 4. Əlbəttə ki, xidmət çeşidinin çoxluğu fonunda biz burada, məsələn, hər şeyə ayrı-ayrı pul ödəyirik. O fonda baxanda, məsələn, 28 dənə xidmət, məsələn, bir meymanxan içində. O fonda ucuz görsənir, bəli, turist gedəndə əlavə olaraq cibində bir 200 dollar da əlavə olsa, onun bir 100 dolların xərcləyir də, o da şəxsi ehtiyacları üçün. Amma son monitorinqlərdə onu göstərdi ki, ümumiyyətlə, regionlarda qiymət həqiqətən də haqlı olaraq, yəni mən bunu ilk dəfə dilimə gətirirəm, hər zaman mən müdafiə edirdim ki, məsələn, deyirdim ki, siz bilmirsiniz də, yəni o da pul qazanmalıdır. Əslində, mən də başa düşürəm ki, onlar da kredit götürüb, onlar da neçə vaxtı işləmir, işçi potensialı, amma bu son məsələlərdə həqiqətən də astronomik qiymətlər, hətta mənim özümü də şoka salmışım. Gəlinən nəticə bu qiymətlərlə biz qısa zamanda itirilən zərəri bərpa edə bilməyəcəyik, çünki istirahət hər kəs üçün əlçatan olmayacaq. Bəli, biz təşəkkür eləməliyik Dövlət Agentliyinə ki, bu məcəri yaxındadır platformasında çoxlu məlumatlar əldə olundu. Yəni, ora gedən turistlər əlavə olaraq bu platforma üzərindən daha çox məkanlarda ziyarət etdilər. Biz sırf Otel ayağında deyir, ya ki... Otel ilə bağlı Nərmin xanım, sizin də fikir salın. Hər otelə şamil edilə bilməz. Təbii ki, belə otellər var, bizim də bundan xəbərimiz var. Qiymətləri qaldırırlar, keyfiyyətə uyğun olaraq olmur qiymət. Amma tələbət artdıqca, bu bütün dünyada belədir ki, tələbət artdıqca qiymətlər də artır və bu hər sahibkarın öz... Necə deyim, haqqıdır və fikri deyəsi düzdür ya da düz deyil, bu artıq təbii ki, müzakirə olunur. Sizin assosiasiyanız həmin qiymətlərə, assosiasiya kimi təsir edə bilərmi balanslaşdırmaq üçün? Assosiasiyalar və dövlət ümumiyyətlə qiymət politikasına heç cürə təsir edə bilməz. Biz sadəcə təlim veririk. Biz gəlirlərin idarə edilməsi, düzgün qiymət politikasının qoyulması və ümumiyyətlə siz qeyd etdiniz ki, turizm agentləri ilə qiymət vermirlər, aşağı verirlər və s. Amma biz bununla bağlı çox təlimlər keçirdik və ümid edirik ki, düzələcək. Hər birinizə təşəkkür edirik, hörmətli qonaqlar. Bugün turizmdən danışdıq və görünür ki, bu mövzu da həqiqətən bir verilişə sığmayacaq.
Bəli, və bildirmək istəyirik ki, artıq yavaş-yavaş məhdudiyyətlər azalır, qapılar açılır. Daxili turizmdə qiymətlər nə qədər Avropa qiymətinə olacaqsa, o zaman Avropaya ayağımız daha tez dəyəcək. Sabah davam edəcəyik. Sağ olun. Sağ olun.